Azərbaycan Respublikasının mina təmizləmə agentliyi Anama işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumat açıqlayıb. Anamadan verilən məlumata görə, avqustun 23-dən 28-inə -də dek Tərtər, Ağdam, Füzuli, Şuşa Qubadlı, Cəbrayıl və Zəngilan rayonlarının ərazilərində aparılmış əməliyyat-axtarış tədbirləri zamanı piyada lehinə 77, tank lehinə 31, mina və 107 ədəd partlamamış hərbi sursat aşkarlanıb. Nəticədə 179 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib.